Bakı Şəhər Halqasının icraçı direktoru Arif Rəhimov atası mərhum Gənclər və İdman Naziri Azad Rəhimovun vəfatından yazıb. Yeni Sabah xəbər verir ki, Arif Rəhimov Facebook paylaşımında bildirib ki, atası Azad Rəhimov dünən Bakı vaxtı ilə saat 22:45-də Ağciyər xərçəngindən müalicə aldığı Amerika Birləşmiş Ştatlarında dünyasını dəyişib. O uzun müddətdir ki, ağır xəstəlikdən əziyyət çəksə də həyatının son anına qədər vətənini, dövlətini düşünürdü. Atam çox xoşbəxt idi ki, sağlığında Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycan ordusunun Qarabağı azad etməsinin şahidi oldu. Oğlunun sözlərinə görə Azad Rəhimov yaxşı övlad, yaxşı ata, yaxşı dost olmaqla bərabər dövlətini sevən vətəndaş idi. Atam babası Sadıq Rəhimovdan miras qalan dövlətçilik ənənələrini yaşadaraq hər zaman vətəni üçün çalışırdı. Azad Rəhimov tək nazir deyil, ictimai xadim idi. Biz bilirik ki, bir çox insan onunla sağollaşmaq istəyir, ancaq pandemiya səbəbindən anlayış göstərərək dəfn mərasiminə gəlməməyinizi xahiş edirik.